Ay dayı. Onu Toğrul Nermabekov çekildi bana. Gördün. Romantika ayrı şey. Bu saat elə musiqi elə dərəcəyə çatıb ki, mənim ən yaxşı deyilsin. 100 adama, 100-dən artıq adama çalınmaz. Elə müasir musiqi var ki, dinləyicisi 200 adamdır. Amma o romantik musiqi... O ayrı şeydir. Bax, niyə? Bax, bunu... Əvvəla ben sən deyim. Birinci odur ki, müasir şeiri də indi çox adam oxuya bilir. Eyni şeydir. Amma bayatılarımızı oxuyurlar. Niyə? Bax, eyni sualdır, eyni də cavabdır. Çünki sən gözü açanda, heç açmayan da anon sənin üçün lay-lay oxuyub, lay-lay çalıb, lay-lay eləyib. Və bu sənin artıq qulağında, sənin qanında, sənin təbiətində yavaş-yavaş olub. Və yavaş-yavaş müəyyən vaxtlar keçib, illər keçib, aylar keçib, tamamilə dəyişmişsən və gəlib belə bir şairə dönmüşsən. Çünki Azərbaycanda şair olmaq asan iş deyil. Azərbaycanın şeiri Həsənoğlu'ndan gəlir, 8-ci, 9-cu əsrdən gəlir. Azərbaycanın çox gözəl şairləri olub. Onun adlarını çəkmək qeyri-mümkündür. Bir gün də əgər kimsə Azərbaycanda şair adlanırsa, o xoşbaxt adamdır. Çünki Azərbaycanda şair olmaq hər adamın işidir. Elə sənə rəhmətlik atan çox böyük bir şəxsiyyət olub. Səməd Vurğun gəldi Azərbaycana, Azərbaycana gələndə öz şeiri ilə Azərbaycan şeirini dəyişdirdi. O vəzindən, o ölçüdən, o musiqidən başqa bir vəzinə döndü. Buna deyirlər yavleniyə. Divan ədəbiyyatına alternativ tapdılar. Alternativ tapdılar. Özlə, onun üçün həm ən yaxşı şeylərdən biri odur ki, mühit də onu saxladı. Maestro düz deyə ana, layla, azad. Amma məsələ bundadır ki, Alman uşağına da anası Wagner'in Tangezer uvertürasını qoymuş, layla deyib. Amma o Tangezeri tez eşitdim. Bilirsən, biz biraz gec eşitmişik. Məni əgər dədəm gətirməsəydik musiqi məktəbində skripka çalmağına, mən bəlkəm də orta məktəbində ədəbiyyat dərsi deyəcəkdim. Səni də Atun gətirməsəydi Köküm xamın yanına və vilançel verməsəydilər sənə, o qəribə şeydir. Hə, səhərsi gəlir ki, Səməd Vurğun gəlir Köküm xamın yanına, müdürün yanına ki, pes, Köküm xanım pes vilançel çalmayacaqdı. Ne üçün? Deyir, böyük alətdir. Uşaq yox, hə, nətər onu? Maestro gətirdi məni Köküm xanım. Örgətdi. Yoxladı, qulağı eşitməni izadı. Dedi ki, yaxşıdır. Yadında tanılar, əvvətində gözəl qadır. O gözəl arvad idi. Ağayanı arvad idi. Dedi ki, yaxşıdır. Yusuf da o vaxt... Skripka çalırdı. Viola. O skripka sözü bilə zəhləmdir. Viola çalırdı. Aybəniz fortepiano. Dedi, nə yaxşı? Səməd. Yusuf skripka çalır, Aybəniz fortepiano, Vakifi də vilançelə qoyarıq, deyir, yox, dedəz, o uşağa ağır olaraq. Ağır olaraq. Allah rəhmət eləsin, canım qutardı. Yoxsa bu saat daşıyırdı. Vilançeli daşıma. Bu saat daşıyırdı, daşıyırdı vilançeli. Yox, atacaqdım, şehirə gəldim, ədəbiyyata gəldim. Maestro, bir dənə, bax, bəlkə də ağır sualdır, sənə də, mənə də. Bu yeni musiqinin, avantgard musiqinin dinləyicisi. Bax, Hollandiyada çalınırsınız. Sən də çalınırsa, Fərəcdə. O birisi də, bu birisi də. O birisi Avropan, bax. Almanda, nə bilim. Almanda. Onu deyirsə, İsraha günləri xəbər gəldi ki, Londonda mənim skripka üçün sanatamı çaldılar. Hə, təbrik. Aynı bax, orada stabil, avantgard, yeni musiqinin dinləyicisi var. Bilirsən, Azərbaycanda yox. Var, Azərbaycanda da var. Ancaq var, var. Amma az çalınır Azərbaycanda, nisbətən az çalınır, bu bir. İkincisi, avantgard musiqini eşitmək üçün böyük heç nə lazımdır. İki şeylər, hövsələ lazımdır, bir balaca da musiqi tərbiyəsi. Yəni ki, sən nədənsə xəbərin var, sən muzeyə getmirsən, şikillərə baxmırsan, kitablar oxumursan, müasir kitablar oxumursan, bu bir yumaqdır, yumaq. Yumağı bax,
götürsən ipi dartırsan yavaş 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 yumaq açılır. Musiqiyə də bax qulaq asanda lazım deyil böyük böyük şeylər hiss eləyəsən. Onu lazımdır bilirsən də. Hövsələn olsun o musiqiyə axıracan baxasan. Əgər o musiqi yaxşı musiqi deyib, bayaq Penderecki'nin adı çəkdir, onun musiqisi deyib, ya Schönberg'in musiqisi deyib, hə o sənə ləzzət eləyəcək, qulaq asacaq. Yox, əgər o nəhni nöhnüdür, bu nəhni nöhnü belə real musiqidə də var, bu vırsı musiqidə də var. Maestro, sən yaxşı musiqiyə, bax tək evdə, qulaq asanda yorulursan. Yox. Mən məsələn yaxşı musiqiyə qulaq asanda iş görürəm. Mən yaxşı musiqi, çünki sən başqa iş görürəm. Mən onu ona görə ki sənin musiqiyə olan tələbin bir cürdür, mənim musiqiyə olan tələbim bir cürdür. Məsələn mən həmişə deyirəm ki bu kişi, bu bəstəkar nətər oldu bu xanəni tapdı, bu səsi tapdı, səsi tapdı. Bəs o işləməkdir də. Bu nətər oldu ki, bura ağlına harla, mənim ağlıma niyə gəlməyib? Hədə baba, bu işləməkdir. Yox, bu ayrı şeydir, bu tamamilə. Yox, bu işləməkdir. Bu ayrı şeydir, bu ayrı şeydir. Necə, bu artıq saf doğruluqdur. Mən qabaq maşın sürəndə yandırardım radionu, biliyorsun, nəsə eşidərdim də. Hərdən olur axı radioda çaşır, yaxşı musiqi verir. Mən deyirəm, pərvərdi yara, bu hardan bunu bacardı, bunu, hardan bunu saldı? Və yaxud opera teatrına gedəndə, baletə baxanda, operaya baxanda. Məsələn, Koroğlu'ya baxıram, orada Nigarın aryasının əvvəlində bir dört dənə xanə var. Mən indiyəcəm başa düşmürəm ki, bu kişi bunu hardan tapıb? Ne cür olub tapıb? Axı, bunun tamamilə tapdığı çalar ümumi çalardan ayrılır. Bax, sənin müəllimin, mənim də müəllimim, Qara Qarayev. O çox ağıllı adam idi. Bir dənə izm yoxdur ki, musiqidə. Orada iştirak edəməsi. O çox ağıllı klassizmdən tutmuş, impressionizm. Hamısı var. Hamısında özünü yoxdur. Hamısında var idi, çünki o, onun sənəti musiqi idi. O, əsl mənada təmiz, ağıllı, abırlı, axtaran adam idi. Onun musiqisi ona görə ləzzətlidir. Ona görə savadlıdır. Ona görə bir də ki, yadınızdan çıxartmayın. Hər şeydən əvvəl insanın nəcabəti də nəsə verir. Nəcabət yaxşı şeydir, hə? Tamamilə doğru. Biz elə bir vaxtda yavaş-yavaş böyümüşük ki, Azərbaycanın çox şaxəli olan incəsənəti təzə-təzə inkişaf eləyirdi. Və gördüyümüz adamlar da hamısı nəzakətli adamlardı. Mən öz müəllimim Qara Qarayevə nəzakətsiz deyə bilmərəm axı. Mən Üzeyir bəyə görmüşəm də, mən ona nəzakətsiz deyə bilmərəm axı. Mən nə bilim, o biri şairləri gördüyüm, yazıcıları, elm adamlarını görmüşəm. Onlara mən nəzakətsiz deyə bilmərəm. Bir də maestro sənə bir şey deyim. Bax, səndə bu əhval deyir ki, daxili dalğalar ki gəlir beynə. Nə lazımdır? Mənə nə lazımdır? Mən impuls. Hazırlıq lazımdır mənə. Hazırlıq da nədir? Hazırlıq hər şeydir. Sakitlik, gəzmək, maşın sürmək, ayaqla getmək. Bilirsən, bir-birinə zidd olan şeylər. Bir də görsən ki, gəzirəm, axtarıram, tapıram, dəlifasan oluram. Arvad uşağına pis danışıram, nə bilim, nə edirəm. Mən də edirəm. Hə. Bir də onun ilk ifasında, ki gəlirəm Beşiqə, orkestr birinci səsi götürəndə, o vaxtı mənə bıçaq vursa, yəni qan çıxmaz. Mən elə diqqətlə ona qulaq asıram. Sonra iş qutarandan sonra, artıq bu olur özgəsinin əsəri. İndi məsələn mənim köhnə əsərimə, mən belə baxıram, köhnə başqa gözdən baxıram. Bildi? Hə. Ancaq ki təzəyə, təzə ilk ifasına, təzə şeyə mən başqa cür baxıram. O ləzzəti mən ondan alıram. Hə. Bu bəlkə sadizmdir, amma ki bu sadizm yaxşı sadizmdir. O daxili işgəncə ayrı şeydir. Mən çox şeyə hisslənirəm. Deyirlər ki, xəyyam çobuddur. Mən çobuddurum. Mən də adamam axı. Amma mənə təsir eləyir axı bularam. Sənin, mən deyim, çobud da deyirlər, sərt də deyirlər. Mən sözü üzə deyənəm. Bax, indi mən sənə üzvə bir söz deyim. Mən Vaqif Səməd ol. Həyatımda 5 dənə
insan sevən, insan pərvər deyirik. İnsanlara nəzakətlə münasibət bəs deyən ürəyində adam tanıyıramsa biri Xəqan Mirzəzadədir. Amma sənin bir düşmənin var. Dili? Yox. Antiprofesionalizm.